Bariatrik cərrahiyyə hansı yaşdan sonra icra olunabilir? Bu əməliyyatdan sonra yaranabilen fəsadlar. Ege Hospitalın ümumi cərrahı uzman doktor Ayxan Abbasov danışacaq. Xəstələrimiz arıqladıqdan sonra eğer yenə düşük kalorili yeməklərlə bəslənərlərsə, dedim ki, nəinki itirdikləri kiloları qoruyarlar, hətta istəsələr daha fazla kilo bile verə bilərlər. Ege Hospitalın Fizioterapiya ve Tibbi Rehabilitasiya Mərkəzi, Türkiye'de ixtisaslaşmış uzman həkim, fizio ve elektroterapist heyeti ile birlikte xidmətinizdədirlər. Mərkəzdə həkim tarafından onurğa sütunu, oynaq ve əzələ xəstəlikleri, periferik sinir ve tendon zədləmələrinin muayene ve diagnostikası aparıldıqdan sonra her hastaya ferdi müalicə programı təyin edilir. Ultrasəs müayenəsi altında oynaq ve yumuşak toxuma inyeksiyaları, sinir blokadları tətbiq edilir. Həmçinin insult, dağınıq skleroz, Parkinson, uşaq serebral iflici, spina bifida kimi xəstəliklərin rehabilitasiyası aparılır. Azərbaycanda ilk dəfə olaraq uşaq serebral iflici və insultda EMG müayinəsi altında botulinum toksin müalicəsi tətbiq olunur. Əlaqə nömrəsi 11-17. Hər vaxtınız xeyir olsun. Verilişimizə Ege Hospitalın Reproduktiv Təbabət Mərkəzinin baş sponsorluğu ilə baxırsınız. Son illərdə arıq qalmaq, fit olmaq dəbdir deyərdim. Və təbii ki, artıq bir sıra verilişlərimizi əsirləmişik bu mövzuya və hər verilişdə də qeyd eləmişik ki, artıq çəki bu təkcə kosmetik görüntü problemi deyil. Eyni zamanda da bu bir artıq dünyada qəbul olunmuş bir xəstəlikdir. Çünki görüntü bir tərəfə, artıq çəki digər orqan və sistemlər də sıradan çıxarır və insanın ömrünün daha qısalmasına gətirib çıxarır, eyni zamanda da konfortsuz yaşamına gətirib çıxarır. Ona görə də bugünkü gündə bütün mövcud üsullarla, pəhrizlə və yaxud da digər cərrahi üsullarla artıq çəkidən hər kəs azad olmağa çalışır. Təbii ki, bunun ən düzgün forması pəhriz dedikdə düzgün qidalanma əslində nəzərdə tutulur, yəni ac qalmaq nəzərdə tutulmur. Pəhrizlə və idman hərəkətlərlə arıqlama olmalıdır. Amma təəssüflər olsun ki, hər bir insanın iradəsi buna icazə vermir və nəticədə artıq digər cərrahi işləmlərə üst tutma məcburiyyətində qalır pasiyentlər. Və bugünkü mövzumuz yenə də bariatrik cərrahi həsr olunur və digər arıqlama yöntəmlərindən danışacağıq. Verilişimizin qonağını təqdim eləmək istəyirəm. Türkiyədə təhsil almış, hal-hazırda Ege Hospitalda fəaliyyət göstərən bariatrik və metabolik cərrahiyyə uzmanı Ayxan Abbasovdur qonağımız və onu da qeyd edeyim ki, Ayxan doktor uzun müddət Türkiyədə yerləşən Lif Hospitalda çalışıb. Bilirsiniz ki, Lif Hospital Türkiyənin ən aparıcı klinikalarından biridir və uzun müddətli iş təcrübəsi var doktorun Lif Hospitalda. Salam Ayxan doktor, hoş gördük sizi. Çox sağ olun, təklifiniz. Ayxan doktor, bariatrik cərrahiyyə. Bu son illərdə Azərbaycanda çox aktual bir cərrahiyyə növüdür və keçən dəfə də qeyd eləmişdik ki, illər öncə bariatrik əməliyyatlar olmamışdan öncə balon tövsiyə olunurdu pasiyentlərə. Sonradan isə bariatrik cərrahiyyə daha önə keçdi və balon tədavisi, müalicəsi ikinci plana keçdi. Və bugün isə artıq sizin kimi Azərbaycanda mütəxəssis var. Hər iki işləmə həyata keçirən, həm balon terapiyası aparırsınız, həm bariatrik, metabolik cərrahiyyə işləmlərini aparırsınız. Bugünkü gün artıq mübahisəli bir vəziyyət yaranıb. Həkimlərin bir qismi balon terapiyasının məsləhətli bir prosedur olmasına göstərirlər. Digər bir qismi isə balon terapiyasını qəbul eləmir və əsaslandırırlar ki, xeyr, əgər artıq çəki varsa, bədən kütlə indeksi yüksəkdirsə, birbaşa mədə kiçiltmə əməliyyatı icra olunmalıdır. İstəyərdim bir bu sahənin mütəxəssisi olaraq sizin fikrinizi bilmək istəyərdim ki, sizin yanaşmanız necədir? Sualınız çox doğru sualdır. Mən əvvəlcə sizə bu artıq çəki ilə əlaqədar qısaca bir məlumat vermək istəyirəm. Bildiyimiz kimi aldığımız günlük kalori, əgər sərf etdiyimiz kaloridən çoxdursa, biz kilo almağa başlayırıq. Eks təsir olunca isə, bunun eksi olunca isə kilo verməyə başlayırıq.
Bayaq da siz obezite ile alaqadar, yəni pilenme ile alaqadar ətraflı bir məlumat verdiniz ki, pilenme artık bir estetik problem değil de bir xəstəlikdir. 2011 ilindən bu yana artık Amerika'da bu bir xəstəlik olarak kabul olunub ve bütün sigorta şirketleri bunun əməliyyatını ve diğer müalicə yöntemlerini tamamıyla karşılayır. Artık Azərbaycanda da son zamanlarda insanlarımızın sosioekonomik durumu yükseldikçe insanlar da bu pilenmenin hem estetik tərəfdən, hem sağlık tərəfdən problemli olduğunu görerek bize müraciətler artıb. Bu özellikle mide balon ve mide kiçitme arasındaki fərqin her ikisinin özünün avantajları ve dezavantajları var. Ama hansı pasiyente icra eləmək lazım geldiğini bəzi elmi məqalelerde olan göstərişlər var. Bu göstərişlere göre karar veririk. Belə ki, bunun ana seçim şeklimiz bizim insanların kilosunun, boyunun kvadratına bölünmesi aralığının əmsaldan hesablanır. Belə ki, normal optimal insanın bədən kütlə indeksi 18.5 ile 24.9 arasındadır. Bu optimal kütlə indeksi olan insanlardır. Bəzən bu 24.9 olan xanımlar bəzən bu kiloyu bile beğenmir ve bu kilolardan dolayı da mesela 5-10 kilo itirmek için de bize müraciət edilir. Ama biz bu pasiyentlere genelde tövsiyemiz yani pəhriz ve idman eləməkdir. Pəhriz deyince az önce yine siz vurulamışsınız ki az kalmak değil. Özellikle daha düşük kalorili yemeklerle beslenmektir. 25-30 aralığında olan aralığa biz pre-obez ya da artıq çeki adlandırırıq. Bu aralıqda olan şəxslere de yine biz ilk öncelikle her zaman pəhriz ve idman tövsiyə edilir, ama bazı şəxslər pəhriz ve idmandan fayda görə bilmir. Elə olduğu müddətdə isə bəzən bədən kütlə indeksi 28'in üzerinde olan xəstələrə mədə balonu tövsiyə edilir. Çünki mədə balonunun avantajları ondan ibarətdir ki, mədə balonu bildiyimiz içi hava ve suyla doldurulmuş silikon bir balondur. Yəni bunu biz endoskopik yöntemle, yəni mədə zond uddurma şeklinde xəstələrə icra edirik ve her hansı bir əməliyyat olmur. Xəstəmiz ümumi anesteziya almır. Ümumi anesteziya almadığı için yalnız ve yalnız sedasiya ile alır ve bu bəzən mədə kiçitmə əməliyyatına riskli olan xəstələrdə də tövsiyə edilir. Özellikle ümumi anesteziyadan dolayı. İkinci, əməliyyatın her hansı bir izi, fəsadı olmur. Yəni mədə kiçitmə ilə qarşılaşdırınca. Bu xəstələrdə 6 aylık ya da 1 illik müddətində mədə balonları mədədə qalır. Bu mədə balonunun bizə olan faydası, yəni bu artıq çəkili olan pasiyentlərimizə olan faydası mədənin həcmini azaldaraq, yəni restriktiv yöntəmlə xəstənin yediyi yemək porsiyasını %50 azaldır. Bu xaricində mədə balonunun xəstələr daha uzun müddət tox tutma kimi ikinci bir avantajı var. Bunun da səbəbi mədə balonu mədədə hər zaman dolu şəkildə olacağı için mədə bunu yemek olarak düşünerek daha geç dönemde acıqır. Üçüncü avantajı isə pasiyentlerimize 6 aylık ya da 1 illik müddətdə yemek alışkanlığı yaradır. Eğer pasiyentlerimiz bu 6 ay sonra mədə balonunu çıxartdıqdan sonra ortalama itirəcəyi 15-20 kilo itirdikdən sonra bu yemek alışkanlıqlarına devam edersə, neyinki itirdikleri kiloları koruyarlar, hətta kilo itirməyə bilə devam edə bilərlər. Doktor, insanlarda belə bir fikir var ki, mən sadəcə bugün belə deyə də tamaşaçıların dilindən danışacağım, çünki onları maraqlı olan sualları istəyirəm açıqlayasınız. Düşünürlər ki, məsələn, mədə balonu mənim mədəmdə olduğu müddətcə təbii ki, o bir həcmdir və toxluq hissiyatı yaradır. Yəni, mən vaxtdan sonra bu balon mənim mədəmdən çıxandan sonra yenə də mən əvvəlki çəkilərimi bərpa eləyəcəm. Nə qədər doğrudur bu? Yəni, belə deyək, bunun doğruluq payı da var. Amma belə deyim, bəzi şəxslər var, üzərində fazladan 15-20 kilo var. Bu şəxslərin mədə kiçitməyi hər hansı bir göstərişi yoxdur. Bu şəxslər üzərindəki o 15-20 kiloyu mədə balonu ilə itirə bilərlər. Və bundan sonraki dönəmdə 6 aylıq o keçəcək dönəmdən sonra dediğim gibi, eğer xəstələr bizim bu 6 aylıq dönəmdə daha az yemək yeməklə bu yemək vərdişi yarandıqdan sonra 6 ay sonra o vərdişi qoruyaraq kilo kaybedə bilərlər. Bu eyni şey mədə kiçitmə için de geçerli. Yəni mədə kiçitmə olan şəxslər bile yəqin ki işitmişsiniz 2 il sonra, 3 il sonra, 5 il sonra tekrardan kökəlmə yaranır. Buradaki kökəlmə mədənin büyümesine göre değil. En son yapılan araştırmalara göre mədə kiçitmədən sonra mədəsi büyüyen şəxslərlə mədəsi büyümeyen şəxslər arasında araştırma alınıb onların kökəlməsində heç bir fərq yoxdur. Burada kökələn pasiyentlerimiz daha çox yüksək kalorili yeməyə keçiş eləyən pasiyentlərdir. Yəni mədə həcmi bildiyiniz kimi biz əməliyyatdan sonra 150-200 mililitre mədə buraxırıq. Bu maksimum 2 ildən sonra 400-500 mililitreye qədər yüksələ bilir. Amma bunun kökələn şəxslərdə bunun anlamlı, yəni istatistik olaraq bir böyümənin kökəlməklə əlaqəsi olmadığını görüb. Böyüyən şeylər daha çox
yeme şeklini değiştirip daha yüksek kalorili yemek yiyen pasiyentler de olur. Yani porsası az da ama kalorisi yüksek. Yani aynı şey de mide balonu için de geçerli. Yani hastalarımız arıkladıktan sonra eğer yine düşük kalorili yemeklerle beslenirlerse, dediğim gibi neyin ki kilo itirdikleri kiloları koruyorlar. Hatta isteseler daha fazla kilo bile verebilirler. Doktor, bak çok yaxşı vurguladınız ki, mədə kiçilmə əməliyyatından bir neçə il sonra pasiyentler yeniden çəki ala bilərlər. Və hər dəfə əməliyyat bir stresdir, doktor. Yəni, insan istərsəməz qorxur, narkoz alır, yəni ciddi bir cərrahi işləm aparılır. Təbii ki, onda özünün belə deyə, fəsadları ola bilər. Əgər pasiyent əvvəllər mədə əməliyyatı keçiribsə, mədə kiçilmə əməliyyatı keçiribsə və yenidən çəkisi bərpa olunubsa, əməliyyata getmək istəmir, pəhri saxlaya bilmir. Bu zaman balon tövsiyə edirsinizmi pasiyentlərə? Xeyr, bu daha əvvəl mədə kiçitmə olsun ya da hər hansı bir mədə ülserindən, mədə xorasından mədə əməliyyatı keçirmiş şəxslərə biz mədə balonu tövsiyə edirik. Bu mədə balonun əks göstərişlərindən birisidir. Bunlar xaricində mədəsində şiddətli gastrit olan, aktiv xorası olan, çox geniş mədə yırtığı olan xəstələrdə, yəni diafragma yırtığı olan xəstələrdə biz mədə balonu tövsiyə eləmirik. Çünki dediyim kimi daha əvvəlcədən mədə əməliyyatı keçirmiş şəxslərdə bu əks göstərişdir. Doktor, və eləcə də məsələn ta ki yeni yetmədir. Yeni yetməlik dövründə artıq çəkisi var. Məsələn istər qız istər oğlan kompleksi var. Yenə də pəhriz saxlaya bilmir, idmana gedə bilmir. Ta ki məsələn tələbədir tutaq ki. Bəs yeni yetmələrə mədə balonu məsləhət görürsünüzmü? Bəli, belə deyim. Şimdi bunlar seçili vakalarda ola bilər. Belə ki, bildiyimiz ki, mədə kiçitmə özellikle 18 yaşla 65 yaş arasında icra olunan əməliyyatdır. Buradakı alt sınırımız olan 18 yaşın seçməmizin səbəbi xəstələrimiz artıq normal fizyolojik böyümə çağını bitirdikdən sonra mədə kiçitmə eləyir. Amma mədə balonunun elə bir etkisi yoxdur. Mədə balonu tək zərərli deməyelim də xəstədə yaradacağı tək şey mədəsinin həcmini %50 azaltmaqdır. Yəni ondan dolayı yeni yetmələrdə əgər hər hansı bir endokrinolojik problemi yoxdursa, yəni bu kökəlməsinin altında endokrinolojik problemi yoxdursa, yeməyə bağlı, yüksək kalorili ya da aşırı şəkildə yeməyə bağlı kökəlmə varsa, mədə balonu bu şəxslərdə icra oluna bilər və çox da faydalı olar. Yəni 18 yaşından aşağı pasiyentlərə müraciət edə bilərlər. Bəli, hətta 18 yaşının altında və 65 yaşın üstündəki şəxslərə bilə mədə balonu taxırıq. Çünki xəstənin fiziologiyasında və anatomiyasında heç bir dəyişiklik yaratmadığı üçün, yəni ekstra bir xəstəyə zərər yerinə yetirmir. Doktor, onu gəlin elə mədə kiçitmə əməliyyatından da danışaq. Məsələn, tamaşaçıları maraqlandıran suallardan biri də budur ki, mədə kiçitmə əməliyyatından sonra bəd xasiyyəli törəmə yarana bilərmi? Elm məqalələrdə bir dənə bilə mədə kiçitmədən sonra yaranan onkolojik, yəni böyle bəd xəstəli bir şiş yarandığına dair bir dənə bilə məqalə yoxdur. Amma bunların əksinə olaraq qadınlarda özellikle postmenopozal dönemden sonra süd vəzi xərçəngi, endometrium xərçəngi, kolorektal xərçəngi, qida borusu xərçəngi, kişilərdə prostat xərçəngi və testis xərçənginin azaldığı sübut olunub. Demek ki, yani belə bir əlaqə yoxdur, əksinə faydası var. Bunu da kısaca fiziyologiyasıyla əlaqədar bir məlumat edelim, insanlar daha aydın anlasınlar. Belə ki, bizdə, yəni bizdə dediyim qadınlarda bu məmə xərçəngi və endometrium xərçəngi yaradılma səbəbi bədəndə olan östrojen hormonuna görədir. Bu, özellikle kök şəxslərdə pi toxumasında da aşırı şəkildə ifraz olunan östrojen hormonu, yəni dolayı yoldan bu xərçəngin yaranma ehtimalı daha çox artırır. Ona görə bu artıq çəkidən itirdikdən sonra, yəni östrojen hormonu normal şeye gəlir, həm postmenopozal dönemdeki bu dediğim xərçənglərin şeyini artırır, həm premenopozal dönemdeki doğumu daha yəni asanlaşdırır. Yəni qəbə qalmalarını insanın, çünki polikistik over sindromu da işləmiş olar, bunun səbəblərindən birisi də obezitədir. Bəli, bəli. Ümumiyyətlə köklüyü həqiqətən də bir çox xəstəliklərin başlanğıcı deməkdir. Ümumiyyətlə insan orqanizmində olan, tək insan yox, bütün yəni canlı varlıqların orqanizmində olan hər bir hüceyrənin belə əhəmiyyəti var. Əlbəttə. Hər birinin öz funksiyası var. Yəni biz həqiqətən də orqanizm mükəmməl, xüsusilə insan orqanizmi mükəmməl yaradılıb Allah tərəfindən və təbii ki məcburiyyət qalanda həkim olaraq bura müdaxilələrə ehtiyac qalır. Amma bu mədə də sonda bir çox funksiyalar icra edir. Həzmdə iştirak edir, nə bilim, müəyyən bir vitaminlərin, dəmirin sorulmasında iştirak edir. Məsələn, orada kaslın daxili faktoru və s. Yəni, belə lap dərinliyə getmək. Ümumilikdə, yəni, bir çox funksiyaları icra edir. Və bu bariatrik əməliyyat zamanı mədənin müəyyən hissəsi kəsilib götürülür. Yaxşı kəsilib götürülürsə, deməli o kəsilib götürülən hissə artıq funksiyasını icra eləyə bilməyəcək. Baxın, ona görə də əməliyyatdan sonra dəmir defisit anemiyanın yaranma ehtimalı, vitamin defisitinin yaranma ehtimalı nə dərəcədədir? Və bu necə bərpa olunmalıdır? Yəni, az öncə dediyiniz kimi, yəni, normal olan insan
biz bu mədək sistemi əməliyyatında düzdür. Digər metabolik əməliyyatlarda ya da bypass əməliyyatlarında o olmadığı qədər, yəni ən az mədək sistemi içində insan fiziologiyasını, anatomiyasını pozan bir prosedurada ən bəsindən öd əməliyyatı kimi, məsələn, öddə hər hansı bir problem olanda öd çıxarılır, amma sonuçta ödün də nə zamansa bir funksiyası var, yəni öd turşularını depolamaq kimi. Eyni şəkildə də mədədə sizin dediyiniz kimi dəmirin sorulması üçün gərəkən fermentin ifraz olunması, B12 vitamininin sorulması üçün gərəkən fermentin sorulması bu mədənin normal anatomiyasında var. Amma biz bu dediyiniz kimi bəzən yəni məcburiyyət qarşısında qalırıq. Çünki biz xəstənin faydasına ola biləcək şey, yəni tərəzinin hər iki gözünə baxırıq. Bir tərəfdə xəstənin artıq çəkisi və bu artıq çəki nəticəsində yaranan fəsadlar. Bu fəsadlar elə-belə fəsadlar deyil. Yəni tip 2 diabetimiz, hipertansiyonumuz, xolesterolün yüksəkliyimiz, ani kardiyak aritmilər bunun səbəbində yəni yarana biləcək ölümlər, yüksək təzyiq, ona bağlı yarana biləcək insult, bir çox xəstəlik yəni göz önünə alınca, yəni biz mədənin bəzi vitaminlərdə sorulmasındakı yarana biləcək defisiti artıq göz ardı eləyə bilirik. Göz ardı eləyirik, amma bunun takibini də buraxmırıq. Gərəkdiyi anlarda 3 ayda bir, 6 ayda bir bəzi vitaminləri, yəni xəstələrdə, pasientlərimizdə yoxlayaraq, gərəkirsə takviyə eləyirik. Doktor, yemək alışqanlığı bir zövq verir də insanlar. Əslində, onlar yeməkdən, kök insanlar yeməkdən zövq aldığı üçün onlar stop deyə bilmirlər də, dayandıra bilmirlər özlərini. Və mədə kiçiltmə əməliyyatından sonra dediyimiz kimi mədənin həcmi kiçildiyi üçün ola bilər mədədə toxluq hissiyyatı yaranır, amma beyindən bir impuls gəlir də ki, düz doğru da qrilin hormonunun miqdarını azaldırsınız və s. o texnikalar, taktikalar var, amma istər-istəməz artıq o həz alma mənbəyi azalır da insanın. Bəs bu, sonda bir depresiya yaramasına gətirib çıxarmırmı? Yəni, bunlarla qədər belə deyə bilərim. Zətən bu şəxslər daha əvvəlcədən, yəni piylənmə dövründə olan zamanda yaşadıqları depresiya daha böyük depresiyalı olur. Bu anlamda ki, məsələn, bunlar sosial izolyasiya olur. Bu şəxslər iş tapmasında, ən basitindən hər hansı bir yolculuqda, təyyarə yolculuq olsun, avtobus yolculuğunda olsun belə, o zaman koltuk bulmada belə çətinlik yaranıb. İnsanlar arasında hər zaman sosial izolyasiya olan insanların yaranan psixolojik problemlər daha böyük olur. Bu insanlar arıqladıqdan sonra özlərini daha rahat hiss edirlər. Düzdür, dediyiniz kimi, sonuçta bu normal fiziologiyadır. İnsan yemək yedikdən sonra iştah hormonu və mutluluq hormonu denilən hormonlar tox olduqdan sonra insan bədəndə ifraz olunur. Amma burada belə bir şey var. Bu mədə və qrelin hormonu dediyimiz fundus qismində bu qrelin hormonu acıq hormonu olur. Bu acıq hormonu biz mədənin fundus qismini çıxardaraq, yəni tamamən silməsək bilə azaldır. Çünki sonuçta incə bağırsaqlarda bilə bunlar ifraz olunur. Amma yenə xəstənin mədəsində sonuçta reseptorlar var. O doğluq, toxluq hissi yaradan reseptorlar. Bunlar da baroreseptorlardır. Yəni bunlarla birlikdə bilə, yəni yenə eskisi qədər olmasa bilə, yenə xəstədə o mutluluq hormonları yaranır. Amma dediyim kimi, yəni yenə tərəzin hər iki gözünə baxırıq. Yəni bir tərəfdə daha əvvəlcədən köklüyə bağlı böyük sosial izolyasiya, bir tərəfdə artıq daha az doymaya bağlı, daha az mutluluq hissi. Tamamilə haqlısınız. Yəni, həqiqətən də görüntü, yəni biz hər zaman görüntüyə qaçırıq, doktor. Sağlamlıq haqqında nə qədər danışsaq da ki, yəni artıq çəkinin olmaması bir sağlamlıqdır, amma birinci yerdə duran əsas məsələ görüntüdür ki, mən arıq görsəm. Nə qədər o sağlamlıq tərəfi danışsaq da, amma təəssüflər olsun ki, bu belədir. Doktor, verilişimizin sonunda hər iki müdaxiləni həyata keçirən bir bariatrik cərrah kimi yenə də mən tamaşaçılarımıza tövsiyələrinizi xahiş edəcəm. Nə tövsiyə edərdiniz? Yəni, ana tövsiyəmiz, yəni dediyimiz kimi, hər zaman bu artıq çəki, artıq xəstəlik olduğu üçün hər zaman ilk öncəliyiniz pəhriz və idman olsun. Və pəhriz və idmanı üzərində başarılı olamayan pasientlərimiz bizlərə müraciət edirlər. Biz xəstəyə hansı metod və yaxud da hansı müalicə şəkli uyğundursa, bunu biz xəstələrə tövsiyə edirik. Siz də başda da bildirdiniz ki, biz hər iki proseduraya, həm mədə kiçiltməyi, həm mədə balonunu icra elədiyimiz üçün hansı xəstəyə uyğundursa, ona uyğun xəstələrə ən doğru, yəni heç bir səbəb olmadan, heç bir beklentimiz olmadan ən doğru yöntəmi xəstələrə tövsiyə edəcək. Və doktor, mən bilirəm ki, bu müddət ərzində Azərbaycanda artıq bir müddət fəaliyyət göstərsiniz, siz Türkiyədə çalışmırsınız və artıq çoxsaylı balon prosedurları icra eləmişsiniz, baxmayaraq bu qısa müddət ərzində. Eləcə də mədə kiçiltmə əməliyyatları icra eləmişsiniz və növbəti verilişlərimizdə sizdən xahiş eləyərdim ki, pasientlərin üzü görsənməsə də,
Yəni əvvəlki və sonrakı şəkilləri paylaşaq biz tamaşaçılarımıza ki, yəni biz necə bir var sözdən bunu deyirik, bir də var ki, görürlər də insanlar ki, həqiqətən də nəticəsi nə alındı. Minnətdaram Aykan doktor, çox təşəkkür edirəm sizə. Hörmətli tamaşaçılar, bugün biz mədə balonu qoyulsun, yoxsa bariyatrik əməliyyat mı icra olunsun? Bu mübahisə məsələ haqqında danışdıq və verilişimizin qonağını təqdim eləmək istəyirəm. Türkiyədə təhsil almış uzun müddət Lif Hospitalda, Türkiyənin aparıcı xəstəxanalarından biri olan Lif Hospitalda çalışmış həkim qonağımız var idi. Bariyatrik və metabolik cərrahiyyə uzmanı Aykan Abbasov idi qonağımız. Öncə səhətimiz.